110 kvadratlı, hörmətli izləyicilərimiz, 3 otaq, 1 mətbəx gördüyünüz kimi 17 sayılı notariusun arxasında 1,7 sotun içərisində gördüyünüz kimi belə bir böyük darvazası, qaz sayğacı, işıq sayğacı və su xəttinə kimi var gördüyünüz kimi. Rahat da həyətinə maşınınızı daxil edə bilərsiniz. Yerdən 8 daş kürsülü. Padvalından hər iki tərəfinə, yəni gördüyünüz kimi yerə saxlanılıb, yəni hündür padvalına malikdir. Artıq əşya yığmaq üçün və arxasına belə iki tərəfdən keçid mümkündür. Belə bir gözəl 3 otaqlı evimiz satışdadır. Mətbəxdən balkona çıxışı da var. İndi evin içərisini sizə göstərəcəm. Yəni tam köç yaşa evdir, hörmətli izləyicilərimiz. Hazır köç yaşa ev. Həyətini sizlərə çəkib göstərdim. Enli gözəl məhəlləsi var və qalxdıq evimizin içərisinə. Koridor sistemindədir, isti sistemi kombidir, yəni xətlər mövcuddur. Gördüyünüz kimi evə gözəl aboylar çəkilib, Avropa qapıları və sol tərəfdə yerləşir bizim belə bir geniş, gözəl qonaq otağımız. Yəni genişliyi göz qarşısındadır. Evimiz də quru qoşdaşla inşa olunub. Kəmərinə kimi, yəni çox katına kimi mövcuddur. Sağ tərəfdə isə belə bir bizim geniş, gözəl mətbəximiz. Yəni mətbəx də elə bir qonaq otağıdır. Dediyim kimi terasına çıxış mövcuddur. Burada isə iki yataq otağıdır. Burada sizlərə birinci yataq otağını çəkək. Yəni gördüyünüz kimi geniş, gözəl yataq otağı. Və hörmətli izləyicilər, keçək evimizin ikinci yataq otağına. Burada isə evimizin ikinci yataq otağı. Bura isə sanitar qovşaq. Sanitar qovşaq stif oldu və gördüyünüz kimi geniş sanitar qovşaq. Bu evimizin qiyməti 78 min manat. Sənəd də paket kupçadır, ipotekaya da yararlıdır. Notariusun arxasında, 17 sayılı notariusun arxasında yoldan 5-600 metr məsafədə. Gözəl, geniş, üç otaqlı ev axtaranlar, yəni gözəl qiymətədir. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Bu ev kimə maraqlıdırsa bizimlə əlaqə saxlaya bilər. Hələlik sağ olun.